Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yeni mənzilimiz satışa çıxmışdı. Mənzilimiz 2 otaq, ümumi sahəsi 75 kvadrat metrdir. İki eyvan var, sanitar qovşaqlar ayrı-ayrıdır. Qiymət sonda bildiriləcək. Mənzilin mətbəxi. Mərkəzi istilik sistemidir. Bura açıq eyvanımızdır. Qubca mövcuddur. Mənzilimiz Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yerləşir. 6 mərtəbəli binanın 6-cı mərtəbəsində 2 otaq, ümumi sahəsi 75 kvadrat metrdir. Mənzilin holunda belə bir böyük şkaf yığılıb. Sərqəli mənzildir. Mərkəzi istilik sistemidir, qubca var. Burada bağlı eyvanımız var. Mənzilin qiyməti startı 69.000 manat. Telefonda qiymət söhbəti danışılmır. Mənzilə baxandan sonra qiymət haqqında danışmaq olar. Ətraflı məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.